Hoş gördük. Ben yine sizinle Əbdülmən Məxli, MİQA hazırlaşan müəllimlər üçün MİQ rubrikasından suallarımız devam edir. MİQA hazırlaşan müəllimlər üçün model testlər kitabının bir neçə məsələnin həllinə baxırıq. Hansı ki, bunlar bəzən müəllimlərin çevrəsində mübahisələr yaradır. Bu funksiyaların böhran nöqtələrini tapmaq tələb olunur. Bu funksiyaların böhran nöqtələrini tapacaq. Deməli, siz asanlıqla yoxlaya bilərsiniz ki, törəmənin tərifindən istifadə etməklə yoxlaya bilərsiniz ki, birinci funksiyanın x bərabərdir 0 nöqtəsində sonlu törəməsi yoxdur və x bərabərdir 0 nöqtəsində törəmə sonsuzluğa bərabərdir. Biz bu halda deyirik ki, törəmə yoxdur, törəmənin olmadığı da x bərabərdir 0 nöqtə təyin olmasının daxili nöqtəsidir və ona görə də bu böhran nöqtə hesab olunur. X bərabərdir 0 nöqtəsinin funksiyanın böhran nöqtəsidir. İstəsəniz, həmin funksiyanın grafikini də qura bilərsiniz. Bu cüt funksiyadır və bu funksiyanın grafiki təxminən belədir. O, belə bir əylidir. X bərabərdir 0 nöqtəsində törəmə sonsuzluğa bərabərdir. Siz sağ törəməni və sol törəməni törəmənin tərifindən istifadə edərək hesablaya bilərsiniz və 0 nöqtəsi təyin olmasının daxili nöqtəsi olduğuna görə və həmin nöqtədə törəmə olmadığına görə deməli, bu nöqtə böhran nöqtə hesab olunur və özü də bu nöqtə minimum nöqtədir. Belə. Məsələn, 0 nöqtəsində törəmənin olmadığını yoxlamaq üçün delta x-i 0-a yaxınlaşdırırsınız. 0 plus delta x minus f0 sadəcə törəmənin tərifini yazıram, başqa bir şey deyil. Bölünsün delta x. f0 0-a bərabərdir, ona görə mən dərhal bunu silirəm. f0 plus delta x ilə f delta x-dir. F delta x olur kök altda 3-cü dərəcədən delta x-in kvadratı. Aydındır ki, biz bunu kök altda 3-cü dərəcədən delta x-in kubu yaza bilərik və ixtisardan aparsaq 1 bölünsün 3-cü dərəcədən delta x qalır və beləliklə alırıq belə bir limit 1 bölünsün 3-cü dərəcədən delta x. Bundan sonra baxırıq ki, əgər biz delta x-i 0-a sağdan yaxınlaşdırsaq, 0 nöqtəsində sağ törəməni tapırıq. Delta x 0-a sağdan yaxınlaşanda bu limitin qiyməti olur müsbət sonsuzluq. 0 nöqtəsində sol törəməni hesablasanız görəcəksiniz ki, limit delta x yaxınlaşır 0-a soldan 1 bölünsün kök altda 3-cü dərəcədən delta x. Bu isə eləyəcək mənfi sonsuzluq. Bu da o deməkdir ki, 0 nöqtəsində törəmə yoxdur. Aydındır mı? Və bu da o demək ki, 0 bunun böhran nöqtəsidir. Bir şey də nəzərinizə çatdırır ki, məsələn, universitet kursunda genişlənmiş törəmə anlayışı da var. Yəni, əgər bir nöqtədə törəmə sonsuzluğa bərabərdirsə, deyirlər törəmə var və sonsuz törəməyə malikdir funksiya. Amma biz orta məktəbdə ümumiyyətlə limit sonlu olduqda deyirik ki, funksiya törəməyə malikdir. Keçin ikinci funksiya. Fx bərabərdir kök altda 3-cü dərəcədən x. İkinci funksiyanın əgər grafikini qursanız, görərsiniz ki, bu funksiyanın grafiki, baxın, tək funksiyadır, qrafik koordinat başlanğıcının nəzərən simmetrikdir. Skematik olaraq çəkilən bu y bərabərdir 3-cü dərəcədən x funksiyasının grafikidir. Yenə də limitin törəmənin tərifindən istifadə edərək limit vasitəsilə yoxlaya bilərsiniz ki, x bərabərdir 0 nöqtəsində bu funksiyanın törəməsi yoxdur və ona görə də x bərabərdir. Həm də x bərabərdir 0 nöqtəsi təyin olmasının daxili nöqtəsidir. Yəni, 0-ın hər hansı bir ətrafında bu funksiya təyin olunub, təyin olmasının daxili nöqtəsidir və törəmə sonsuzluğa bərabər olduğuna görə bu funksiya üçün x bərabərdir 0 böhran nöqtəsidir. İndi əgər sizə imtahanda 3-cü dərəcədən x yox, x minus 2 verilərsə, onda 2 nöqtəsi bunun böhran nöqtəsidir. Aydındır mı? Beləcə də yuxarıdakı funksiyada kök altda 3-cü dərəcədən x kvadrat funksiyasında da analoji yolla araşdırma olar ki, məsələn, x kvadrat minus 4 olsa, bunu özünüz araşdırın ki, o zaman bunun böhran nöqtəsi nə olur? Nəhayət üçüncü misal, fx bərabərdir kök altda x. Kök altda x funksiyasının grafikini bizim hər birimiz yaxşı bilirik, funksiyanın grafiki belədir. Əgər siz 0 nöqtəsində sağ törəməni tapsanız, çünki 0-dan solda funksiya təyin olunmur, görəcəksiniz ki, törəmə sağ törəmə sonsuzluğa bərabərdir. Buna baxmayaraq, biz x bərabərdir 0 nöqtəsini
bu funksiyanın böhran nöqtəsi hesab etmirik və bu həqiqətən də belədir, böhran nöqtə deyil. Çünki sadə o səbəbə görə ki, sıfır nöqtəsi təyin oblastının daxili nöqtəsi deyil. Bəzən mübahisələr olur deyə bu məsələlərə aydınlıq gətirməyə lazım bildik. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm.